Word sənədimizdə necə dairə çəkəcəyimizi və o dairənin içərisində necə yazı yazacağımızı bu gün sizlərlə bərabər öyrənəcəyik. Dostlar salam. Girişdən də aydın olduğu kimi, bugünkü dərsimiz dairə çəkmək və dairənin içərisinə yazı yazmaqdır. Bunun üçün nə edirik? Nümunəni silək dostlar. Bunun üçün ilk öncə yuxarıdakı panelimizdən insert bölməsinə gəlirik və oradan shapes və dairəni seçirik. Bir dəfə kliklədikdən sonra dairə ekranda görünür, səhifəmizdə aktiv olacaqdır və dairəni istədiyimiz yerə oynada bilirik. Dostlar, mən bu dairədə istədiyim hər bir şey edə bilərəm. Bunun üçün nə edirəm? Dairəyə gəlirəm, 2 dəfə klikləyirəm. Kliklədikdən sonra mənim format shape səhifəm açılır. Və buradan mən artıq istədiyim ayar parametrlərindən oynaya bilirəm. Birincisi, no fill seçirəm. No fill seçdiyimdə artıq dairənin içi boşdur. Color-a gəlirəm. Buradan istədiyim rəngi ayarlayıram dostlar. Məsəl üçün bənövşəyi rəng. Buradan gəlirəm, istədiyim formaya sala bilirəm. Gördüyünüz kimi formasını dəyişdim. Dostlar, indi isə gələk dairə içərisində necə yazı yazacağımıza. Bunun üçün sağ klik vururam bir dəfə və add text var. Add text verəndən sonra home-da burada qara fonta bir dəfə vururam və artıq yazmağa başlayıram. Və bunun biz azaldaq ölçüsünü. Belə. Artıq dairə çəkməyi öyrəndiniz. Dairənin içində necə yazı yazacağınızı öyrəndiniz. Belə dostlar. Bu qədər. Bu qədər sadə, bu qədər bəsit. Videonun sonuna qədər izlədiyiniz üçün minnətdaram, təşəkkür edirəm. Sizlərdən tək istəyim, tək xahişim videonu bəyənib kanala abunə olmağınızdır və zili açmağı unutmayın ki, bütün yeni videolarımız anında sizə gəlsin. Gələn dərslərdə görüşənədək.